Zeynep, ver Mustalı. Açmalı da kapıya zerbe indirir ve gol! Gol! Hesap açılır Qarabağ. 86. dəqiqədə hesap açır. Kemal Bayramov topa reaksiya verə bilmədi. Qara Qarayev idi. Zubir. O nə edəcək? Geriyə Qara Qarayevə. Zərb olacaq mı? Qara Qarayev zərb indirir və gol! Amma burada iki futbolçunu keçdi və qarşı salınmaz bir zərbə Qara Qarayevdən.